Rusya, Amerika Birleşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump'ın Ukrayna ətrafındakı münaqişənin tezliklə həlli ilə bağlı verdiyi vədlərin necə reallaşacağından xəbərsizdir. Bunu Rusya liderinin mətbuat katibi Dmitri Peskov deyib. Rusya diplomatlarının bu mövzuda Trump'la mümkün qarşılıqlı əlaqəsini şərh eləyən Peskov qeyd eləyib ki, sözügedən məsələ ilə bağlı heç bir əlaqə olmayıb. Qeyd eləyək ki, Trump dəfələrlə bəyan eləyib ki, Amerika Birleşmiş Ştatlarındakı prezident seçkisində qalib gəlsə 24 saat ərzində Ukraynadakı münaqişəyə son qoya bilər.